Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Vasif Məhərrəmli ilə müğənni Xatirə İslam arasında mübahisə düşüb. Bir az xəbər verir ki, ifaçılar arasındakı soyuqluq qonaq olduqları Zaurla Günaydın verilişində də diqqətdən qaçmayıb. Xatirə bildirib ki, Vasifin soyuqluğuna səbəb onunla danışmamasıdır. Məsələyə aydınlıq gətirən Məhərrəmli buna gələn toy təkliflərinin səbəb olduğunu deyib. Paxıl adam deyiləm, elə insana Allah vermir. Xatirəyə deyirəm ki, səni nə qədər çox istəsəm uduzuram. Sən məni daha çox istəyirsən. Amma xətrimə dəyən məsələlər var. Pandemiyada Rusiyadan dəfələrlə toy təklifi gəldi. Nə məni, nə Xatirəni tək istəyirlər. Deyirəm, qələt edib səninlə duet oxumadım ki, gedək. Bilirəm, təyyarədən qorxub. Qazaxıstanda bir təklif gəldi, çox əla pul verirdilər, deyə bildirib.